Yeni Azərbaycan Partiyasının qurultayı keçirilir. Bu qurultay növbədən kənardır və 1992-ci ildə yaradılmış partiyanın sadəcə 7-ci qurultayıdır. Bundan əvvəlki sonuncu 6-cı qurultay 2018-ci ilin fevralında keçirilmişdi. Bu dəfəki qurultay pandemiya və xüsusi karantin rejimi şəraitində keçirilir. Ona görə də qurultay mətbuat nümayəndələri üçün qapalıdır. Qurultay nümayəndələri bölünüblər qruplara və 4 zalda keçirilir. Qeyd edim ki, qurultayın keçirildiyi məkan Yeni Azərbaycan Partiyasının mərkəzi qərargahıdır və siz artıq görürsünüz burada qeydiyyat bitib və qeydiyyat masasını görürsünüz. Qurultay nümayəndələri artıq zallara bölünüblər və təxminən elə bu dəqiqələrdə qurultay öz işinə başlayır. Qurultayda partiyanın ötən qurultaydan sonraki fəaliyyəti müzakirə olunacaq və hakim partiyanın rəhbər strukturları yenidən formalaşdırılacaq. Proqnozlar onu deyir ki, ölkədə aparılan islahatlar çərçivəsində Yeni Azərbaycan Partiyasının rəhbərliyində də islahatlar həyata keçiriləcək və yeni isimlərin partiyanın rəhbərliyində olacağı istisna olunmur. Qurultay bu dəqiqələrdə başlayıb və bir neçə saat davam edəcəyi gözlənilir. Qeyd edim ki, qurultay xüsusi karantin rejimi şəraitində keçirildiyi üçün 4 zala bölünüb qurultay nümayəndələri və qurultay nümayəndələrinin də sayı ənənəvi qurultaylardan daha azdır və daha az nümayəndə dəvət olunub. Biz Yeni Azərbaycan Partiyasının qərargahının qarşısında fəaliyyətimizi davam etdiririk və qurultayla bağlı ən son məlumatları növbəti buraxılışlarda sizə çatdırmağa çalışacağıq. Bizi izləməkdə davam edin.